Salam, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Statın son efirdədir. Bir çoxlarından fərqli olaraq adı çəkiləndə hansı Eldar Mansurov sualı verilməyən bəstəkardır qonağımız. Maestro, xoş gəlirsiniz. Salam əleyküm. Necəsiz? Hər ki, şikayətim yoxdur, yaşayam. Eldar mənim, şikayətiniz yoxdur, yaxşısınız. Niyə bəs yaxşı-yaxşı mahnılar artıq bəstələmirsiniz? Kimsə dedi ki, bəstələmirəm. Hər bir halda... Bəstələməyənə bəstələyirəm, intihası ortaya çıxartma məsələsi var. Mən bu da ortaya çıxartmaqdan Hasan deşinə yoxdur. Yox, mənim üçün çətindir. Mənim üçün çətindir. Çünki mən baxıram, bugün mahnı yazanlar deyişib, mahnının üslubu deyişib. Mən hələ Eldar Mansurov necə yazırdım 30-40-50 bundan qabağa, yenə də elə şey yazıram. Yəni, öz dəstik xəttim var, öz dəstik xəttimdən kənara çıxmıram. Bugünkülər hamısı başqa şey yazırlar. Yəni, mən bunların yazdıqları ilə belə də baxıram. Yox, mən bugünkülər qoyaq bir dəqiqə, ona toxunacaq. Eldar mənim, bir vaxt var idi, az qala, yəni, yaxın 10-15 il deyək. Bir daha, mən həftəyə bir hit buraxırdınız. Başa düşdüm, nə ediyorsunuz? Amma indi o yoxdur. Niyə? 90-cı, 80-ci illər, 90-cı illər əsasən, belə baxanda, mahnılar çox səslənirdi. Radiolar verirdilər. Pastayan səslənirdi mənim musiqilərim. İndi vermirlər. Vermirlərsə, verirlər, eşidirəm hərdən mən maşında da gedəndə, eşidirəm öz mahnılarımı. Amma ki, nə bəstəkarın adını deyirlər, nə familiyasını deyirlər, nə mahnının adını deyirlər, nə oxuyanın adını deyirlər. Mahnıları bir-birini daha sonra non-stop qoyublar, gedir mahnılar, onu elə heç kim tanımır. Mən hərdən gəlib deyəndə, mən sizin kimi gəlib sual verirlər ki, niyə görə mahnılarını səsləmirsən? Deyirəm, nə səsləmir. Qoyuram mahnı, bunu eşitmişəm, bu sizin mahnıdır, deyirəm, hə, başqa bir mahnı qoyuram. Bunu da eşitmişəm, bu da su mahnıdır, deyirəm, hə, biz mahnıdır. Vermirlər, mən nə üçün deməliyəm. Sonra da qışqırırıq, bağırırıq ki, müəllif hüquqları kimi, məsələn, ermənilər bizim mahnılarımızı oğurlayırlar. Baxır, görür ki, Azərbaycanda musiqilərin adı verirlər dalbada, musiqinin atasının, anasının adını çəkmirlər. Yazmırlar bunun bəstəkarı kimdir, bunun şairi kimdir, bunu ifadəçi kimdir. Onlar da götürürlər, öz sözlərini qoşurlar, oxuyurlar, deyirlər, mənimdir. Əgər Azərbaycanda bu mahnının yesi yoxdursa, onda bizimdir, biz götürək, öz adımıza çıxardaq. Belə çıxır ortaya, bax, qısabla. Siz də mənə deyirsiniz ki, mən hər də bu sualı işlə, mən özümdə asılı olmayaraq, mən biraz belə də istəyir danışıram. Yəni, bax, bu bizdə deyil. Radio və telekanallara demək lazımdır, onların şöbələrdə demək lazımdır, kimlər ki, bu işlə məşğuldur. Onlar hələ bilirlər ki, məsələn, bu saat hamı keçib, gəldirəm sizə, bir növ, nə deyirlər ona, reyting axtarırlar, sonra mən nə bilim, pul qazanmaqla, zadla məşğuldurlar. Yəni, deyirlər ki, biz özümüzü maliyyəşdiririk, pul qazarıq, ona görə reklamdan qazanırıq. Bunlar hələ bilirlər ki, mənim adımı çəkməklə mənə reklam olacaq və mənim bütün oxuyanlar gələcək ilə mənim üstümə, mən yaxşı qəşən pullar qazanacaqam, bu kanallara heç nə verməyəcəyəm. Ona görə bizə bu kanallar mənim adımı çəkmirək ki, birdən mənim adımı, mən reklamı yəyəm. Bir vaxt var idi, müğənnilər necə deyərlər, əllərində pul qapımızda növbəyə deyəmişdi. Ən belə, əgər bu da komersiya sirri deyəsə, ən baxalı mahnımı sansə olub. Mənə bura davət eləndi, mənə qayət üzrədiniz ki, show business ilə mən danışmıram. Mən show business əhli döyürəm. İkincisi də ki, amma show business əhli işləyibsiniz. Mənim cibimdəki pul, mənim məsələn nə qazanıram? Mən bir adamı eşitmiş hardı ki, mən kimdən ki, soruşum ki, filan kəs necə oldu qazandı, filan kəs necə elədi, niyə belə qazanır? Mən qarışmıram bu işləri. Yox, mənə ən baxalı mahnımız hansı olub, onu demək olar yoxsa yox? Ən baxalama ağzıma. Mənim bütün mahnılarım hamısı baxaldılar mənim üçün. Niyə görə baxaldılar? Çünki açığı da mənim qələmimdən çıxıb bu mahnılar. Mən adım çıxanaca, mən doğrudan bu mahnıları işləyəm. Mən çox çalışmışam ki, məsələn, gözəl mahnılar məsələn də alınsın. Gözəl mahnılar alınmaq üçün mən həmçə çalışmışam, məsələn, yaxşı ifaçılarla işləyim, yaxşı şairlərlə işləyim, yaxşı aranjımançılarla, yaxşı, məsələn, ətrafında yaxşı musiqiçilər olsunlar. Yəni, bunlardan baxa şey yoxdur yer üzündə. Əgər siz hamısı pula çevirirsinizsə, mənim üçün pul o qədər önəmli deyil. Mənim üçün baxalı insan məfhumudur, baxalı insanlar olsun. Baxalı o barədə yox ki, bunun qiyməti 100 evre yoxsa 15 manat olsun. Baxalı o barədə ki, insanın özünün içərisində qiyməti baxalı olsun. Yəni, öz daxili aləminin. Eldar mənim, yəqin siz də razılaşırsınız ki, dinləyicilərimiz də, tamaşaçılarımız da ki, yaradcılığımızın hamısı bir tərəfədirsə,
Bayatlar bir gözündədir. Bayatların tarixindən danışmaq istəyərdim. Bu dünyanın bir çox ölkələrində bir çox tanımış insanlar ifa edibdi bu mahnını. Mənə elə gəlir ki, hərdən bu gün siz bayatların əvvəlki kimi necə deyək, bəlkə də aranjman deyək, bəstəliyə və yaxud Brilliant xanım bu gün oxusa onu həmən ki o necə deyək, ləzzəti həzz ala bilmərik. Nə indiki Brilliant, o Brilliantdur, nə də Eldar Mansur, həmin o Eldar Mansur. O mahnı o vaxtı yazılan vaxtı. Biz hamımız gənc olmuşuq. Mən də Brilliant xanım da. Yəni ki, o başqa bir devirdi. O mahnı o devirdə yazılıb. Mən də orada xoşbaxt sayarım özüm ki, o devirdən gör, bak, bugünkü günümüzə qədər gör mahnı neçə illər, 10 illər yaşayır. Yəni ki, deməli, o vaxtı gördüyümüz işte oradan sambalı bir iş alınıb ki, bugünə qədər yaşayır. Məli ki, yəni ki, bura qədər yaşayıbsa, bundan ən çətin vaxtları, bundan sonraki vaxtları da yaşayacaq. Çünki hərəbərə olmur belə şeylər. Yəni ki, sən nə tərdi, yaradçılıq nə olan şeydir? Deyirsə mahnı. Mahnı yazılıb 88-ci illərdə. 88-ci ildə yazılıb, Vahid Əziz şeiri göndərdim, mənim bu şeirlər ki, biz onun şeirlərini mahnı yazın. Baxdım və götürdüm. Prosta bu şeir ölçüsünə görə mənim bu bayatlar, yəni bayatlar musiqisi vardı. Bu şeir ölçüsünə görə mənim bu bayatlar musiqimə düşürdü. Və götürdüm bu şeiri qoydum bu musiqiyə. Yəni bəstələyən Eldar mənim, təsəvvür eləyirdiniz ki, bu qədər nə məqsəd populyar olacaq, partlayacaq. Mən bir zaman sonra başladım mahnı belə deyə populyar olmağa. Yəni həmən mahnı birinci gündən səslənən kimi necə səsləndi. Hətta biz onu səs yazma evində lentə yazdıq fonoqramını. Uşaqlar çaldılar, gəldi musiqi, çaldılar, getdilər. Səhərdən götürmüşdü zapisi studiyada. Zapis elədilər, getdilər. Bütün gördüm, bir saatdan sonra gəlirlər. Yox, təzdən istəyirik çalaq. Xoşumuza gəlmədi bura belə. Yəni, orada artıq musiqiçilərə yer eləmişdi bu musiqi. Və bunlar istədilər, çalmışdılar, çox qəşənlə çalmışdılar. Dedilər ki, biz təzdən çalmaq istəyirik. İndi görə hiss edirik mahnını. Getdilər, axşam gəldilər, təzədən yazdıq. Brilliant gəldi studiyada, oxudu. Mahnını çıxartdıq efirə. Çıxardan ki, mahnı dil tutdu getdi, ayaq tutdu getdi. Mən xarici ölkələrdə yayılmadım. Hər xarici ölkələrdə nə tərdi? Əvvəl öz ölkəmizdə yayıldı. Yəni, o vaxtı bizim Azərbaycan televiziyası yeganə televiziya idi, deməli, Azərbaycanda. Və həmin o vaxtlarda bu mahnı 100-dən artıq dəfə 89-cu ildə bu 1 may konsertində televiziyada çıxdı, səsləndi. Və həmin o bir maydan sonra ilin axırına qədər 100 dəfədən artıq bir çox verdiklərdə səslənirdi. Harada balaca musiqi dəqiqələr olurdu, bayatları saldırdılar ora, nə inirdilər. Mahnı o qədər cəmaata xoş gəlmişdi, yer eləmişdi ki, hətta mən nəslində yaşadlarım bilirlər ki, o vaxt o bizim parapet bağı var, indi mən nə deyirlər, ora, Marks bağı da. Orada, deməli, qoyurdular stolca, stolun üstündə qoyurdular manqdafonza, kasetlər satırdılar. Bax, küçələrdə satılırdı bu kasetlər, orada, Tarkovda, telefonda, vazalın yanında, hər yerdə mahnı səslənirdi. Özü də hərdən mən açığı məhəlləsə deyirdi, yəni ki, baxırdım qırağdan bu mahnının satışını zıbına, görüb cəmaat nə deyəcək, görüb cəmaat ki, Brilliantın ağlamalı mahnısı var sizdə, olsa bu mahnı çıxarıb qoyurdular. Və yaxud gəldi, Brilliantın o Türetki mahnısı var, Türet niyə görə Türk deyirdilər, mən başım düşmür. Və belə belə şeylər vardır. Mən orada nəqarətin sazda ifa olunmağı, kimin ideyası olub? O, ideya deyəndə ki, o vaxtı biz bunu elədik, Siyavuş Kərimi vardı, Aranjirovşik o vaxtı, indi Milli Konservatoriya rektorudur. O ilə işləyirdi o vaxtı bir yerdə, yəni ki, Siyavuş mənim aranjimançı idi, mənim aranjimançım idi. Yəni, işləyirdi Estrada Simfonik Orkestrində, Rafi Babayev rəhbəri altında və nəsə belə danışdıq ki, yəni belə qeyri-adi bir nəsə bir səsləşmə eləyək. Türk sazı o vaxtı, mən bir adımıza gəlirsə, təxminən 82-83-cü illərdə Bakıda birinci dəfə video manqdafonlar yayılmağa başladı və cəmaat kasetlər axtardı, Türk filmləri, Türk konsertləri və bu cürə. Və deməli, Türkiyə böyük həvəs vardı və Türk sazı da doğrudan çox gözəl səslənir. Bəs siz qeyd elədiniz ki, müştərilər Brilliantın türk mahnısı deyir. Mən elə biləm ki, o saza görə. Sazın səslənməsinə görə. Bakıda da türk sazı heç kimdə yox idi.
ne elədi, rəhmətli bir vilayət vardı, familiyası yanındadır, çox gözəl musiqiçiydi. O, deməli, götürdü, o gitara çalırdı özü, deməli, götürdü, gitara köklədi türk sazı kimi. Və gitara da başladı çalmağa, əli bir ki, türk sazı, o gitara da aldı türk sazının səsini. Bax, belənçi ilə bu bərə gəldi, bu, yarandı bu türk sazı. Əndər, mən bir ara səhv eləmirəmsə, bayatlılara görə o müəllif hüquqlarının müdafiəsi, məhkəməyə də müraciət etmişdiniz. Bir dəfə da çox bunu müraciət eləmişəm, niyə görə? O vaxtı elə bir dövrdür ki... Sezen Aksunu da Sözü yox, o ilə məhkəməyə çıxmasın, onu çıxmasın. Özü ilə də görüşdüm. Sözü ağzı mənə dəvət elədi evinə. Getdim, o ilə görüşdüm onun evində də. Sonra o şübhər oldu ki, danışdıq elədi. Hansı o, mənə danışdı, mahnını ziqeyib çatıb ona. Türkmenistan Aşqabad qrupu o vaxtı mahnını götürdülər, ifa elədilər instrumental şəkildə. Bizdə də instrumental şəkildə birinci dəfə Natiq Nuriyev çalmışdı. Sonra bunlar götürdülər, çaldılar və bunlar deməli o vaxtı bunların bir prodüseri vardı. O bunları çıxartdı Almaniya. Bunlar Almanlar getdi, bunlar getdilər Almaniyada yazdılar diskə. Və həmin o disk vasitəsilə çox yayıldı, bütün dünyaya yayıldı bu musiqi. Adım qalmışdı hamısı Eldar Mansurov yazılmışdı, bayatı yazılıb, müzik Eldar Mansurov. Amma mən nədəsə yazmışlar millətimi türkmən. Çünki bunlar da Türkmənistanın Aşqabad qrupu idi. Ona da başa düşürəm, ortada nəsə vardı, çarçıq onu öyrəblər, mənə də eləmişdilər türkmən kimi və yəni ki, bütün paralı az adamsa onları almışdılar. Mənim üçün o önəmli döyürdü açıq, o vaxtı o pulzat söhbəti. Mənim üçün o xoş idi ki, mənim musiqim Azərbaycandan çox-çox uzaqlarda seslənir. Yəni ki, ayaq açıb bütün dünyaya yol açıb, özünə yol gedir öz üçün. Bax, mən ondan daha çox lezzet aldım. Sonra o bəraldı ki, mahnı artıb da çox başlandı ölkələrdə, Avropada, Cənubi Amerikada, sonra Şimali Amerikada, Avstraliyada, Afrikanın bəzi ölkələrdə, çox yerdə. Yəni, bir şimal buzlu okyanı ilə Antarktidada səslənir. Mən əlim Azərbaycan musiqi aləmində sizin mahnı qədər heç bir bəstəkarın hansısa mahnısı bu dünyada bu qədər popülər olmayıb. Yox. İndi deyəcək, Eldar özünü tərifləyir, yox, mən tərifləmirəm, götürüb qoysunlar, tərəziyə özləri baxsınlar. Eldar mənim, mahnudur, biz sən doğrudan mahnular, çünki insanlar kimi musiqilərin də, təkcə musiqi yaranmış əsərlərin də öz baxdı olur. Elə bir əsər var ki, doğrudan qəşən şeydir, yazmışsan, hamı deyir, gözəl məsələn də bir əsərdir. Amma ki, baxdı yoxdur, görsən ki, ancaq Respublika civarında səslənir. Mahnı var, görsən, baxdı işləyib, çıxır Respublikadan kənara. Və belə-belə şeylər. İndi mən söhbətimizin əvvəlində qeyd elədim mən ki, yəni, əvvəlki illərdə müqayisədə yaradıcılığa biraz ətalət hiss olunur. Amma mən belə başa çıxıram ki, Eldar Mansurov bu gün nə qozalıb, nə yorulub, nə tükənibdir. Belə bəstəkənin də tükənmən vaxtı olur mu? Vaxtında idmanlara deyirlər ki, tutaq ki, vaxtında getmək lazımdır filan. Bəstəkənin də belə bir şey olur. İdman həqiqətən də idmanın öz yaşı vardır. Yəni ki, məsələn, tək-tək idmançılar var, görsən 40 yaşını futbolçulardan danışır. Məsələn, Zlatan İbrahimovic gəlib indi, o 40-a yaşın yaxın yaşı var, hələ oynayır. Tək-tək, hə, oynaya bilir də, yaxşı da oynayır. Bu tək-tək oyunçular deyilən ki, amma ümumən idmançıların ömrü çox qısa ömürdür bir. Amma musiqi elə döyür, musiqi həmşə demişəm, qoca kişi, məsələn də Cüzeppe Verdi qoca kişi idi. Aid operasını yazanda, Traviata operasını yazanda, Traviata'da elə bir məhəbbət verilib ki, 70-80 yaşında kişi necə yazır, onu hiss edir, yazır. Deməli, yaşın dəxili yoxdur, İlham Rəhmətli yox idi, yaşın nə fərqi var, yaracılıqda yaşın fərqi yoxdur. Ürək diyor, çox adam deyir, oturdum, belə yazdım, ay məndə bir qan tər tökdüm, filan şey, yalan söhbətdüm. Eldar müəllim, mənə həmişə bir sual maraqlandırıb ki, belə fövqal insanlar ki var, tutaq ki, bəstəkarlar, rəssamlar, şairlər, yazıcılar. Yəni, mən aləmimdə bunların içində ən fövqal insan bəstəkarlardır. Nəyə görə ki, tutaq ki, rəssam bir tablo çəkəndə, tutaq ki, gözünü yumub, həmən o gözündə canlandırdı, onu yazdı. Şairlər tutaq ki, o Moşu Gəzənin timsalında da hansısa qafiyyəni tuturlar. Onun üzərində işləyib. Bəstəkərlər mənim üçün həmişə maraqlı olub. Bu notları necə tutursunuz, necə işidirsiniz? Bu 7 notdan
böcür böyük əsərlər necə yaranır? Axı musiqini ki görmək, duymaq. Mən sözün sual birinci səsində istəyirəm cavab verim əvvəlcə. Bax, musiqi bütün o yaradıcı adamlar yoxdur. Yaradıcılıqla məşğul olan sahələr yoxdur. Rəssamlıqdır, poeziyadır. Nə bilim, nə deyir. Musiqi hamısından üstündür. Niyə görə üstündür? Bax, sadəcə olaraq, bax, televiziyaya baxırıq hamımız. Bax, televiziyada verirsiniz, məsələn, hansısa bir rəssamın əlişlərini göstərirsiniz, rəssamı. Siz onu musiqisiz verə bilərsiniz. Musiqisiz verirsiniz, kim baxacaq o şəkillərə? Heç kim. Musiqi fonda təbii ki, musiqi, bir də onu şey edeyim. Bu bir. Şair, şeir oxuyur. Bir də görsün, hansı bir verilişdə da baxır, ya da haradasa. Kimsə ya kamançada, ya tarda, ya görsən nə dəsə, piyayında, görsən ya da fonda bir musiqi verirlər. Onu baxır, o şeirə daha da mindir. Filmləri, daha da film eləyən o musiqilər daha çox olur. Bəli, uşaqlığın son gecəsi. Demək olar hamısı elə. Mənim özümün yazdığım musiqini, Bəxt Üzüyü filmində görür, musiqilərdən kömək edir o filmə bu cürə ilə. Yəni ki, musiqi mənə gəlir ki, bunların hamısı baş üstündə, yəni bütün bu, məsələn, kino musiqisiz olmur. Daha qabaqlar vardı, Nimoy kino deyirdilər, Lal kino deyirdilər. Lal kino, onu da görsək, danışıq zaten heç nə yoxdur, yazırdılar, danışıq özünə, amma kimsə oturub piyanda çalırdı, məsələn, o filmi bir növ canlandırırdı. Bax, şeiriyyatdır, poeziyadır şeirsiz, musiqisiz keçirilir. Tomun Zeri, məşhur Tom Zeri çizgi filmindəki musiqi olmasa, o emosionalı. Mən heç də demirəm, gəlin, mərs gəlməyə də lazımdır, belə bir eksperiment kimidir. Efirlərdən musiqini yığışdırın və verin ancaq bütün filmlərdir, bütün verilişlərdir, hamısını zastavqalar zaten musiqisiz verin. Görün, nə olacaq, baxılacaq o efir. Uzun müddət meydanda siz, Cavanşir Quliyev, Faiq Süzəddinov və bir neçəsi, bir rəqabət var idi aranızda həm də gündə sanki hər həftə kim daha populyar mahnı meydana çıxacaq və s. Bugün yəni, meydanda o həmən yeni nəsil arasında o bəstəkarlar yoxdur, bir rəqabət aparalar. Bir-birindən fərqli musiqi meydana çıxarlar. Bu yeni, niyə özüdən sonra belə deyək də, şagirdlərmi yetişdirmədiniz, yoxdur meydanda, boşluğu səbəbi nədir? İcazə olar, danışım. Buyurun. Əvvəla biz rəqabət aparmamışıq bir-birimizlə. Cavanşir də, Faiq də, Vaqif Gərazərdə, biz hamısı dost olmuşuq. Bizim aramızda rəqabət olmayıb heç vaxt ki, o yaxşı yazıb, mən ondan yaxşısını yazım. Biz hətta elə cəngləşirdik, görüşürdük, mən belə bir şey yazmışam. Məsələn, biz birimizi çağırında verilişə deyirdik, filan kesdə çağır verilişə. Mən tək gedmirəm verilişə. Yəni ki, bənən ki, münasibətlər olub bizdə. İkinci sual nə idi? Niyə indi onlar yoxdur? Niyə görə yoxdur? Gədirəm, tələbə deyirsiniz. Biz hələ qocalı verəməmişik ki, bizə tələbə lazım olsun. Bizə tələbə lazım deyil. Biz özümüz yazan bəstəkarlarıq, hamımız. Sadəcə olaraq, bir baracından başarılı, cəmaatın zövqü deyişib. Cəmaatın zövqünü deyişiblər kimlər, telekanallar. Tələbələriniz olmasın. Sizcə bugün niyə yeni nəsil bəstəkarlar yoxdur? Yeni nəsil bəstəkar yoxdur. Müğənnilərdən işləsin, sizin kimi. Qutarıb yeni nəsil. Konservatoriyanın da bəstəkarlar qutarırlar. Düzdür, ciddi musiqi yazırlar da, bilirəm nə yazırlar, görürəm, məsələn, mən onları, məsələn, qınamıram, onlar musiqi zadı yazmırlar, mahnı zadı yazmırlar. Başa düşürəm ki, məsələn, Azərbaycanda gəl mahnı da yazarsan, klasik musiqi də yazarsan. Məsələn, bunların efiri yoxdur. Bir adamı tanıtdırmadı, məsələn, vaxt ikən Qara Qarayev yazırdı, Fikrət Əmirov yazırdı, yəni ki, bunları efirlər çağırırdılar, bunları şeydi. Bizdə biz nə yıxdı evimizi, bir balaca, kanalların çoxluğu. Məsələn, kanalın birində əgər seçirdilər, yaxşısını çıxardırdılar efirə, yerdə qalanı bıraxmırdılar. Bu bursu alternativ kanallar başladı o bursları bıraxmağa. Və belənçi ilə bu kanallar çoxaldı, get-gedə, ən belə görsək ki, zəifləri, ən belə heç daxil olmayan, məsələn, normal adam bu şeyləri, qulazmaz yolları verirlər efirə. Məsələn, indi təzə söz çıxarılır, şanson deyirlər.
Ömür Bela Sovet vaxtında şanson biz eşitmiş Fransızlarda olub şanson musiqi. Yəni ki bir növ aşığın bir növüdür şanson tərcümədə. Amma ki bizdə Bakıda adətən şanson ifaçılar deyirlər ara mahnısı oxuyanlara. İndi bizdə hamısı olublar şanson oxuyanlar. Şansonu qaldırıblar dağ başına. Qabaq bizdə oxuyurdular normal mahnılar efirdə. Yəni ki hər mahnını buraxmazdılar efirə. Bədii şuralar deyirdilər. İndi o bədii şuralara baxan yoxdur, heç nə yoxdur. Düzdür, yaradıblar bədii şuralara. Siz də varsınız deyə sansınız. Yox, mən yox, yox, mən getmədim, mən deyir. Yəni ki, biz də tədbir bədii şuraları ediblər, hamısını keçmişdə vardı, seçirdilər yaşlılarını. Mənə məsələ açıb, bədii şurada Cagir Cagirovda, Emin Sabitovda, Ramiz Mustafayevda, Ramiz Mülkdə. Bunlar məni elə bir məngərədən sıxıblar, çıxardıblar ki, mən ona gəlib bugün Eldar Mansurov olmuşam. Yəni ki, mən tanınıram, mənim musiqilərim tanınır, bu cür ilə. İndikilərə söz deyim, mümkün deyil. İndi cavanlara deyirsən ki, bu mahnı burası başqa yerdəndir. Sən kimsən? İndi başqa zamanlar. Bax, budur. Nə hörmət qalıb, nə izzət qalıb. İndi ki, məsələn, baxıram, elə adamlar, Arif Məlikovdur. Arif Məlikov kimdir? Ben bu söz deyənlər də olub, görmüşəm. İndi deyilsən, deyəcək, yox, bəli, şey olub. Gördüklərimi deyirəm. Bəstəkarları tanımış bəstəkarlar, o kimdir, bu neçidir? Yəni, bəyənmirlər bəstəkarları. Hələ qalsın, mənim üçün deyən var ki, Eldar kimdir? Və belə-belə. İndikilər. Eldar müəllim, mən elə bilirəm, kimin nə deməyindən asılı olmayaraq, Azərbaycan musiqi tarixində Mansurovlar və onun tərkibində Eldar Mansurov epoxası var və bu həmişə qalacaq, yaşayacaq. Mən sizə təşəkkür edirəm, studiyamıza gəldiniz və maraqlı söhbət elə. Çox sağ olun, Eldar müəllim. Sağ ol. Sizlər də sağollaşıq, dəyərli tamaşaçılar. Gələn bazar, mütləq görüşəcəyik. Salamat qalın.